Lisenziyası ləğv edilmiş bank standartın əmanətçiləri əmanətlərin sığortalanması fondu qarşısında onlara aid olan məbləğlərin geri qaytarılmamasına etirazlarını bildiriblər. Vətəndaşlardan bir qrupu sözü gedən fondun icraçı direktoru Tural Piriyev tərəfindən qəbul edilsə də, bankın ilk növbədə fonda 340 milyon manat məbləğ ödəməli olduğu, daha sonra əmanətçilərin problemlərinin həlli istiqamətində addım atılacağı bildirilib. Əmanətçilər 6 ildiki məsələ ilə bağlı əziyyət çəkdiklərini bildirirlər. Təfərrüatlar video reportajda. Sadıqovdur. Buraya yığışmışıq ki, mənim qızım Ukraynada olur. Evimi satıb gətirib pulunu qoyub. Verir olmuşuq ki, bu bank bağlanmır. Standart bank. İndi uşaq yoxdur burada, özüm də 70 yaşım var, düşmüşəm bunun dalından pulumuzu da ala bilmirəm. Özüm, arvad xəstə olub, özüm baxdan pul götürür. Bizə qabıla gəlir, buraya gəlir, deyir ki, get oraya, get oraya, get oraya, buraya özümə gedir, mən zad adamım. Çox qram atını döyürəm, posesizlər. Özüm də neftdə işləmişim, 45. Uşağımın pulunun da dalından gəlirəm ki, uşağımın pulunu 70 yaşım var, ala bilmirəm. Biz hamımız, bak burada Standart Bankın əmanətçiləri. 6 ildir yollarda qalmış. 6 ildir bax bu əmanətlərin sığorta fondu qarşısında yığışırıq, gəlirik, gedirik. Ortada bir şey yoxdur. Təzə müdür təyin olunub, Piriyev Tural. Çox mədəni bizi qarşıladı, çox alicana bizi qarşıladı. Belə də ya bir saat danışdı. Nuhrud heç nə amma konkret bir söz deyə bilmədi. Heç bir konkret qıbadı çıxmışıq, cəmaət bizdən gözləyirdi, qruplarda çatdı biz. Çoxsu işləyir, gələ bilmirlər də, 100 nəfərdən artan adamlarda. Hamı bizdən cavab gözləyir ki, bu getdiniz, nə əldə elədiniz də, nə dedilər sizə konkret, nə veriləcək, nə vaxt veriləcək? Konkret heç nə. Konkret ki, bankın, Standart Bankın əmanətlərin sığortalanma fonduna 340 milyon borcu var birinci növbədə. Fond pulunu götürməlidir, çünki o pulu xərcləyib. Dediyinə görə Piriyev o borcu 340 milyondan 310 milyona salıb və bundan sonra bizim işimizə baxılacaq. Sadəcə deyildi ki, bu məsələ üstündə bayramdan sonra sürətləndirəcək işini. Bunu söz verdi. Biz indi yenə də gəlib getməliyik. Hər bayram deyir. Hər bayram, hə. İndi bilmirəm, o yeni kadrdır da Piriyev. Hə, yeni kadrdır. Ola bilsin ki, yenə də adam insan Azərbaycanlı ya da müsəlmanlıq inanımızı itirmir. Moşt bu da, bu... Nədən müddətdir ki, bu problemi yaşayırsınız? 6 ildir. 2016-cı ildir. Bırışın bu bank prosto oğurlanır. Kalan olunub. Hamı da bilinir ki, bu bank məmurlar tərəfindən, oligarxlar tərəfindən kalan olunub. Deməli, bax, biz sadə insanlar oraya gətirib pullarımızı qoymuşuq. Biz satıb qoymuşuq. Sizə nə qədər məbləq çatmalıdır ümumiyyətlə? Belə böyük məbləqlər də deyil. 2 milyon dəşdir. Ayrı başına 30 min düşür, 40 min düşür. Hərəmizə heç olmasa bir 30 min, 50 min heç olmasa verilsin ki, Bakıda nəsə biri var ki, heç nə verilmir, biri var ki, nəsə bir məbləq verilsin ki, biz də bilək ki, pulumuzu əlimizə alırız, bizi düşünən var. Başa düşürəmə deyirlər ki, zamanə pis zamanədir, müharibədən çıxmışıq, bir saat o barədə danışır. Bizim yanı istəyəmiz o da ki, bizim məsələ prezidentə gedib çatsın. Mən çox ümid edirəm ki, inanıram ki, prezident bilsə bu məsələni həll edəcək. Yəni, bu məmurlar siyasından çıxıb prezidentə çatsın bizim məsələ ki, cəmat doğrudan da əziyyət çəkir. Bax, bizim aramızda elə insanlar var ki, bu dəqiq balnitsadadır, çatda da... Çoxları ölüb. Çoxları rəhmətə gedib. Sayımız azalır, günü gündən sayımız azalır. Çoxsu təqaüdçüdür. Aramızda xəstə insanlar çoxdur, o pula ehtiyacı olan insanlar çoxdur. Yəni, biz öz pullarımızı istəyirik. Başqa heç nə istəmirik, öz pullarımızı istəyirik. O aliqaflar ki, bankı talan eləyiblər, o aliqafları yapışsınlar, hükümətdə yapışsın, onları sirkələsin, pullarımızı alaq. Bizim istəyimiz budur. Məmmədzadə Yusif, bizim bir fikrimiz var, biz heç istəmirik. Biz sakit gəlib gedirik, ümidlə gəlirik ki, başqa şey istəmirik, özümüzə məxsus olan pulu istəyirik. Çünki bizim ehtiyacımız var öz pulumuza. Bizdə işdən yoxdur, heç kim bir qulaq asmaq istəmir, heç kim də maraqlanmaq istəmir.
Onun görəcəyə də xalım demişkən, ümidimiz odur ki, bəlkə səsimiz arası gəlib çatsın. Yuxarı çatsın, ona da bəlkə bizə ümid olsun, biz eləsinlər bizə. Başqa şey bizə lazım deyil, öz pulumuz lazım ki, dolanaq.